Azərbaycan uşaqlar üçün kitab seçimi xüsusən çox həssas məsələdir. O baxımdan düşündüm ki, uşaq kitab sərgisində ala biləcəyiniz 10 kitab tövsiyə edeyim. Kitablardan birisi Reyhan Yusif qızının Məstan və Babu şəhərdə. Digər bir kitab Nigar Şabanın Bizim Sara kitabı. Daha bir kitab Nalə Həsənzadənin Hop Hop və Naz Naz kitabı. Çalışmışam ki, daha çox yerli müəlliflərə üstünlük verək. Ramiz Rövşənin Gəl dost olaq qurbağa, uşaqlara qara paltarlı qadın şeirini əzbərlətməyin, bu şeirləri əzbərlədin. Leyla Həsənova, Çəhrayı Mumunun Sərgüzəştləri. Daha sonra Fatimə Alxaz, Gözlənilməz Dayə. Sonra Yuliya Kərimova, Cumbulu Gəzintidə. Daha sonra Xoşbəxtlik bir tülküdür kitabı. Və daha bir kitab Yazmaq istəməyən Karandaş və təbiətlə bağlı olan Recycle Zavr kitabları. Bu kitablar hamısı illüstrasiyalarla zəngin, çox qəşəng, rəngarəng kitablar. Əminəm ki, həm siz, həm də övladınız bunu çox bəyənəcək. Bütün bu sadladığım kitabları 13-17 may tarixində keçirilən 5-ci Uşaq Kitab Festivalından endirimlə əldə edə bilərsiniz. Həmin festival Bakı İdman Sarayında keçirilir.